İlk növbədə bizə vaxt ayırdığınıza görə minnətdarlığımızı ifadə edirik və kifayət qədər sıx qrafikimiz var idi. Bugün ilk görüş Avropa İttifaqı Şurasının prezidenti Charles Michel oldu və son görüş də onun vasitəçiliyi ilə sülhə doğru daha bir addımın atılması üçün. Daha da yaxınlaşa bilirik və bu prosesdə Avropa İttifaqının və şəxsən Charles Michelin rolunu necə qiymətləndirirsiniz? Ümid edirəm ki, biz yavaş-yavaş yaxınlaşırıq sülhə və Charles Michelin bu sahədəki fəaliyyətini mən yüksək qiymətləndirirəm, çünki bildiyiniz kimi Brüsseldə bir neçə dəfə üçtərəfli görüş keçirilmişdir və hər dəfə biz sülhə daha da yaxınlaşdırırıq. Bu dörd tərəfli görüş Charles Michel və Emmanuel Macron tərəfindən təşkil edilmişdir və bu görüş zamanı da önəmli məsələlər müzakirə edilib və hesab edirəm ki, bu görüşün də sülh müqaviləsinə çatmaq üçün önəmli olacaq. Hələ ki, təmaslar davam edir. Biz danışdıq ki, şam yeməyindən sonra yenə də bir araya gələcəyik. Hər halda sülh prosesinə artıq təkan verildi. Bildiyiniz kimi, Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri ilk görüşü keçirdilər və bizim fikrimizcə bunun ardı kəsilməməlidir. Tezliklə ikinci dəfə nazirlər görüşməlidir və ondan sonra biz təklif elədik ki, işçi qruplar da, hər iki ölkənin işçi qrupları da bir araya gəlsinlər və bəlkə də bir görüş kimi yox, bir neçə gün ərzində sülh müqaviləsinin və mətninin hazırlanması ilə məşğul olsunlar. Yəni bizim niyyətimiz bundan ibarətdir və hesab edirəm ki, Praqa görüşləri həm bugün səhər Charles Michel ilə bir saat yarım görüş keçirdik və bir çox məsələləri müzakirə etdik. Və indiki görüş və axşam keçirəcək görüş də bir məqsədi güdür ki, tezliklə Ermənistan ilə Azərbaycan arasında sülh müqaviləsi imzalansın. Cənab Prezident, Azərbaycan bu tədbirə dəvət olunması ölkəmizin Avropa üçün artan əhəmiyyətini bir daha vurğuladı. Bəs Azərbaycan-Avropa İttifaqı münasibətləri yaxın gələcəkdə hansı istiqamətlərdə inkişaf edə bilər? Bir çox istiqamətlər üzrə çox fəal əməkdaşlıq aparılır. Əlbəttə ki, ilk növbədə enerji sahəsində və buna misal olaraq bu ilin iyul ayında Avropa Komissiyasının prezidenti ilə Bakıda imzalanmış anlaşma memorandumu qeyd edə bilərəm. Və bugün Azərbaycan enerji resurslarına Avropada daha böyük tələbat var. Və bizim tərəfimizdən həyata keçirilmiş layihələrin əhəmiyyəti bugün daha da özünü büruzə verir. Digər istiqamətlər, əlbəttə ki, siyasi dialoq, Avropa İttifaqı bizim üçün çox önəmli tərəfdaşdır və yeni saziş üzərində iş aparılır. Sazişin böyük əksəriyyəti artıq razılaşdırılmışdır və qalan məsələlər o qədər də böyük prinsipial xarakter daşımır. Nəqliyyat sahəsində əməkdaşlıq üçün yeni imkanlar yaradılır. Çünki Azərbaycanın coğrafi vəziyyəti və müasir nəqliyyat infrastrukturu Avropa üçün də çox önəmlidir. Həm şərq-qərb, şimal-cənub nəqliyyat dəhlizlərini nəzərdə tuturam. Avropa İttifaqı ölkələri bizim üçün əsas ticarət tərəfdaşlardır. Və Azərbaycanın geosiyasi məkanda artan rolu əlbəttə iqtisadi sahədə də, sərmayə quruluşu sahəsində də özünü göstərir. Yəni, bir çox sahələr üzrə, əlbəttə ki, təhsil, humanitar sahə çox önəmlidir. Mən deyə bilərəm ki, son aylar ərzində Avropa İttifaqı ilə Azərbaycan arasında həm təmasların sayı kəskin artdı. Eyni zamanda mahiyyət də yeni, necə deyərlər, müstəviyyə çıxıb və qarşılıqlı etimad artdı. Və mən bunu çox yüksək qiymətləndirirəm. O ki, qaldı Azərbaycanı bu tədbirə Avropa tərəfindən dəvət edilməsi, bunu əlbəttə ki, biz yüksək qiymətləndiririk. Bu yeni platformdur. Müzakirələr təzə başlayıb. Hələ ki, bu təşəbbüsün gələcəyi ilə bağlı dəqiq bir şey demək mümkün deyil. Amma hər halda Azərbaycanı bu Avropa ailəsinə dəvət etmələri həm Avropa İttifaqı tərəfindən, həm Çexiya tədbirin sahibi EVS-i tərəfindən deməyə əsas verir ki, bizim əlaqələrimizin çox gözəl perspektivləri vardır.
Cənab Prezident, enerji məsələsində toxundunuz. Bugün ölkəmizin, Avropanın enerji təhlükəsizliyində rolunu necə qiymətləndirirsiniz? Mövcud geosiyasi vəziyyətdə Azərbaycan qazı Avropaya nə vəd verir və qazın həcmini artırmağımız üçün Avropa hansı addımlar atmalıdır? Burada da deyə bilərəm ki, çox dəqiq və açıq gündəlik var. Çünki biz öz enerji layihələrimizi uzun illər icra edirik. Sadəcə olaraq indiki dünyada mövcud olan geosiyasi vəziyyət bizim resurslarımıza tələbatı kəskin artırmışdır. Və tale belə gətirdi, əgər belə demək mümkündürsə, bizim bütün layihələrimiz hazır olan vaxtda Avropaya qaza olan tələbat daha da artdı. Və bu yaxınlarda Bolqarıstanda, Yunanistan-Bolqarıstan interkonnektorun açılış mərasimində də mən bu barədə məlumat verdim ki, biz keçən qaz ixracatımızı 40% artırmışıq. Bu il təxminən 30-40% artıracaq. Əlbəttə ki, bu böyük sərmayə tələb edir və biz buna getməyə hazırıq və buna gedirik. Ona görə növbəti illərdə Avropa İttifaqı ilə imzalanmış memorandum əsasında biz Avropaya qaz ixracatını 2 dəfə artırmağı planlaşdırırıq ən azı. Yəni, əgər keçən il bu 9 milyard idisə, deməli, 27-ci ildə bu ən azı 18 milyard olacaq, bəlkə də çox. Yeni qaz yataqları indi istismara düşür, mövcud qaz yataqlarından hasilat artırılacaq. Eyni zamanda bərpa olunan enerji növlərinin Azərbaycanda yaradılması böyük həcmdə təbii qaza ehtiyac yaradacaq. Eyni zamanda enerji təsərrüfatının səmərəliyinin artırılması nəticəsində itkilər müəyyən dərəcədə ixtisar ediləcək, yəni itkilərlə bu qədər biz üzləşməyəcəyik. Ona görə mümkün olan qaz ixrac potensialımızı bugün yəni, təsəvvür etmək bir qədər çətindir, çünki daha da çox ola bilər. Biz əlbəttə ki, çox təvəzzükarcasına bu rəqəmləri səsləndiririk. Bu rəqəmləri səsləndiririk ki, bu rəqəmlərin həyata keçməsinə tam əminik. Amma əminəm ki, daha çox olacaq. Bizim həm qazımız, həm neftimiz, eyni zamanda elektrik enerjimiz də Avropa qitəsinə ixrac ediləcəkdir. Buna nail olmaq üçün konkret proqramlar indi işlənib hazırlanıb, bəlkə də bu haqda danışmaq bir qədər tezdir. Amma ümid edirəm ki, yaxın 6-7 ay ərzində bu sahədə də çox ciddi irəliləyiş olacaq. Ona görə Azərbaycan Avropa üçün və təkcə Avropa üçün, yox, dünya üçün çox önəmli strateji, enerji tərəfdaşı olacaqdır. Cənab Prezident, Ermənistanın baş naziri Nikol Paşinyanla görüşün detalları barədə də öyrənmək istəyərdik. Nəzərə alsaq ki, Azərbaycan ərazisində hələ də qanunsuz erməni silahlı birləşmələri mövcuddur. Digər tərəfdən isə Azərbaycan üçün əsas prioritet mina təhlükəsizliyi məsələsidir və Ermənistan isə hələ də təxribatlar törətməyə davam eləyir. Görüş çərçivəsində hansı məsələlərə toxunuldu və istəyərdik ki, ətraflı şəkildə siz məlumat verəsiniz. Bəli, bu məsələ bütün görüşlərdə qaldırılır. Bugün də Ermənistan baş naziri ilə tədbir çərçivəsində ayaqüstü söhbətim də olmuşdur. Bundan sonra da olacaqdır. Və Ermənistanın bu addımlarının sülhə zərər vurması haqqında Azərbaycan tərəfi hər dəfə öz sözünü deyir. Və bugün 4 tərəfli görüşdə də mən qeyd elədim ki, 2-ci Qarabağ müharibəsi başa çatandan sonra ən azı 1400 mina ermənilər tərəfindən bastırılıb və bu, bizə qarşı növbəti cinayətdir, növbəti terror aktıdır. Onu da bildirdim ki, 250-dən çox azərbaycanlı müharibədən sonra ya həlak olub, ya da ki, ağır yaralanıb. Yəni, erməni terroru bizə qarşı davam edir və buna son qoyulmalıdır. Və minaların bastırılması yeganə cinayət deyil. Və siz də qeyd etdiniz ki, bugünə qədər erməni silahlı birləşmələri bizim torpağımızdan çıxarılmayıb. Biz bunu tələb edirik. Düzdür, onların bir qismi çıxarılıb, amma hələ də torpağımızda onlar mövcuddur. Və ümid edirəm ki, buna da son qoyulacaq. Çünki bir şey artıq bütün dünya ictimaiyyəti açıq dərk edir ki, Qarabağ Azərbaycandır. Bunu biz hər dəfə deyirdik.
işğal dövründə, müharibə dövründə, müharibədən sonra bugün dünya birliyi bu həqiqəti artıq nəinki dərk edir, həm də bunu tələffüz edir. Qarabağda yaşayan ermənilər, mən bunu dünən Ağdamda demişəm, bizim vətəndaşlarımızdır və onların taleyini, onların gələcək həyatını biz hər hansı bir ölkə ilə müzakirə etmək fikrində deyilik. O cümlədən Ermənistanla. Bu bizim daxili işimizdir. Və Azərbaycan vətəndaşları hansı hüquqlara malikdirlərsə, ermənilər də o hüquqlara malik olacaq. Hər halda əmin ola bilərlər ki, onların yaşayışı Azərbaycan cəmiyyətinə inteqrasiya edilmiş deməli yaşayışı indiki yaşayışdan qat-qat yaxşı olacaqdır. Господин президент, говоря про встречи с премьер-министром Армении Николом Пашиняном, была анонсирована следующая такая встреча в ноябре. Может ли уже в следующем месяце быть подписан мирный договор? И в целом, на каком этапе находится согласование этого документа? И какую значимость он имеет для региона, учитывая то, что в нем содержится пункт про разблокировку транспортных путей? В принципе, еще некоторое время назад я говорил, что при наличии доброй воли со стороны Армении мирный договор может быть подписан до конца года. Но время идет, наши инициативы продвигаются непросто. И то, что встретились министры иностранных дел, я считаю, хоть и первая встреча, она не принесла никаких результатов конкретно. Но я считаю, что это позитивный шаг. Я думаю, что если будет принято решение в ближайшее время, что рабочие группы двух стран начнут работать над текстом мирного договора, мы можем достигнуть согласования до конца года. В принципе, никаких вопросов в связи с анонсируемыми нами пятью принципами ни у кого нет. Ни у армянской стороны, ни у Европейского Союза. И сегодня во время контактов с президентом Франции также я увидел, что эти пять принципов воспринимаются. Но это естественно, потому что мы ничего нового не изобретали. Это те принципы, на которых основываются отношения между странами, теми, которые хотят нормализовать отношения. Что касается наших внутренних вопросов, то, естественно, в мирном договоре об этом речи быть не может. О том, как будет обустроена жизнь армянского населения в Карабахе, это отдельная история. Мы планируем интенсифицировать консультации внутри нашего внешнеполитического блока и также продолжить неформальные контакты с представителями армянского населения Карабаха. Должен сказать, что такие контакты уже ведутся определенное время и думаю, что они приведут к полному пониманию основного население, которое сегодня проживает в зоне ответственности российского миротворческого контингента, что иного пути, как интеграция в азербайджанское общество, просто нет. Кто посчитает нужным жить как граждане Азербайджана, я думаю, они не пожалеют. Кому это по каким-то причинам не подходит, но они могут выбрать для себя другое место жительства. Поэтому пять принципов мирного договора, они должны быть как можно быстрее парафированы. На основании этих принципов должна работа над текстом соглашения. И я уверен, что можно добиться этого быстро, потому что я не считаю, что это должен быть какой-то многотомник. Это должно быть достаточно компактный документ из нескольких статей, который определяет в рамках международного права и международного опыта параметры сотрудничества. Тем самым мы перевернем страницу войны, вражды и, конечно же, открытие коммуникаций – это не то, что будет частью этого возможного мирного договора, это по существу должно было быть уже, поскольку это обязательство Армении, которое она взяла 10 ноября 2020 года, но которое не выполняет. И, к сожалению, сегодня опять, когда я обратился к премьер-министру Армении, что в конце концов дайте нам маршрут для автомобильной дороги, опять я ответа не получил. Ну, это уже становится даже, как говорится, даже не смешно, потому что там не такой большой участок. И все знают, откуда должна пройти и железная дорога, и автомобильная дорога. Вот непонятное нежелание добровольно предоставить нам
проход Нахчеван в нарушении своих обязательств, конечно, факт вопиющий. Но мы пока проявляем терпение, проявляем выдержку. Я уверен, что мы этого тоже добьемся, но желательно быстрее, чем позже. Поэтому комплекс этих вопросов, думаю, и будет доминировать повестку дня и брюссельской встречи в ноябре, которая планируется на уровне руководителей стран, и встречу министров иностранных дел, дата еще не определена, и встречу по делимитации, которая должна состояться, по нашему предложению, в этом месяце в Брюсселе. Cənab Prezident, icazənizlə iki məsələyə görə bir daha sizə təşəkkürümüzü bildirək. Siz qeyd elədiniz ki, bundan sonra da sizin görüşünüz nəzərdə tutulur. Bir bu sıx qrafikinizdə bizə vaxt ayırdığınıza görə və bir də bugün liderlərin birgə fotosu çox geniş yayıldı. Sosial şəbəkələrdə çox geniş müzakirə olundu və qeyd olundu ki, bizim mövqeyimiz mərkəzdə və öndədir. Əslində Azərbaycan bu pozisiyasına görə də bir daha təşəkkür edirik. Sağ olun, mən təşəkkür edirəm. Sağ olun.